Hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Bu məqsədlə paytaxtda və regionlarda növbəçilik sistemi tətbiq olunub. Bunu Reala qurumun mətbuat katibi Vaqif Aydınoğlu bildirib. Ötən gün axşam saatlarından başlayaraq gecə, səhərədək və hazırda da əməkdaşlarımız fasiləsiz olaraq ərazidə xidmətlərini davam etdirir. Bəzi ərazilərdə buzlaşma və yüklənmə səbəbindən baş vermiş qısa müddətli açılmalar qəza xidmətinin əməkdaşları tərəfindən aradan qaldırılır. Bir neçə ünvanda isə işlər davam edir və ən qısa vaxtda elektrik enerjisi ilə təchizat bərpa olunacaq. Onu qeyd edək ki, öncədən ərazilərə əlavə mal-material göndərilib və maşın mexanizmlərinin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. İstihlakçıların nəzərinə çatdırılıb ki, elektrik enerjisinin təchizatında hər hansı bir problemlə üzləşdikdə qurumun 24 saat fəaliyyət göstərən 199 çağrı mərkəzinə və ya sosial şəbəkələrdəki rəsmi hesablara da müraciət edə bilərlər.